Amerika Birleşmiş Ştatlarında büyük qarət baş verib. Gizli yolla nağd pulların saxlandığı depoya daxil olan naməlum şəxslər küllü miqdarda vəsait oğurlayıblar. Hollywood filmlerini hatırladan insident Kaliforniyada Pasxa bayramında qeyd alınıb. Yerli medianın məlumatına göre peşekar oğrular depoya binanın damından daxil olduğundan xəbərdarlıq sistemleri işe düşmüyüb. Aidiyyatı qurumlar hadisədən bir gün sonra xəbər tuta biliblər. Azı 30 milyon doların oğurlandığı bildirilir. Federal Təhqiqatlar Bürosu ve yerli polis kuvvetleri oğruların axtarışını devam ettirir.